Hər kəsə salam. Kanalıma və yeni vloguma xoş gəldiniz. Qızlar, bizdə elə gözəl hava var. Elə bir ki, əsl Azərbaycanda o mart ayı olanda hamma həyət-baca təmizdir, ev tökür təmizdir, şaparır, qəşəng hava olur ha. Bizdə o cür hava var bu gün bir həftədir. Maşallah olsun, göz dəyməsin havamıza. Nə şaxta yoxdur, nə bir şey, nə yağış, nə qar, heç nə də qəşəng isti hava var. Çox qəşəngk havadır. Burda da paltarlar var idi. Onları da yumuşam gətirib indi sərəcəm ki qurusun. Dünən də qedon qəşəng quruyur. Büşək şey paltarları sərərəm həyətə. Hamısı quruyur. Götürürəm göşən havaımız var. Burada da tutaqacımız var idi. Bu çox böyük idi. Bəlkə də videolarımda görmüşdüz. Bunu bir dəfə külək əsəndə qırdı. Deyil, burdan qırıldı. İndi təzədən balaca-balaca gəlib qalmışdı. İndi kötüm paltarları sərim ki, quru olsun. Paltarları da sərdim, axşama qədər qəşəq quruyacaq. Paltar deyəndə bunlar çuxuldur. Yusifkinin siniflərin çuxullarıdır. Hər valideyn aparıb növbəylə yuyurlar. İndi də növbə mənim, növbəm çatdı. Getdim, gətirdim. Daha doğrusu çoxdan gətirmişəm. Kanikuloydu deyə yumamışdım. İndi yudum. Sərdim. Hələ çoxdur. 30 dənədir yarısını yumuşam, yarısı qalıbdı. İndi bunlar qursun ki, bunları götürüm, qəşəq ütüləyim, qatlıyam. Sonra yarsını yuyum. Elə o bülləri də maşına qoyacam, maşında yuyulunca bunlar quruyacaqdı, çünki hava qəşəngdir. Belə paltarlarımı da sərdim. Hə, ağlımda dərs eləyir burada. Dərsi çoxdur, gəlirdim evləri tozsorandım. Yox, azdır. Azdır. Hə, yes qutar. Nəsa vaxtı kanikuluydu deyəsən təmirdim yazsın. Amma indi bildən olarcı bu onun 7-si də onu dərslər açılar. Eləsən hazır üçün dərslərin əsasını yazı, yazı qutardan sonra amma gəldilər təmizləyəcək. Yaxşı. Yaxşı. Yazı, yazı. Yenə məi də lobya bişirdim. Keçən dəfə lobyanı buzduqdan götürüb bişirəndə ya çox yazan oldu ki, onu qaynat, suyunu süz sonra qoy bişməyə. Elə bu dəfə heylə elədim. Qaynat, buzduqdan çıxartdım, bir dəfə qaynatdım, suyunu süzdüm, sonra da qoydum bişməyə. Burda da biraz ətim var. Onu da çıxartdım, buz açsın. Görüm onda bir bir az buzduqda bibər falan var. Onu da dolma bişirərəm yəqin ki. Yeməyimi də demək olar hazırdır. İşlərimi gördüm, qutardım. Yusuf dedi ki, "Anam, lahmacun pişir." Birdən bu Yusuf oturur, oturur məndən elə bir şeylər istəyir ki, "Bu dəqiqə pişir bunu." Onda çəkinmiş ətim var idi, amma pomidorumla pomidor mən bibər yox idi. Onları da aldıdım. İndi hamsusuzgəsən keçidim, xəmiri də hazırlamışam. Keçim Yusufa, "Lahmacun pişirim, yesin." Hı -hı xoşa gəlin lahmacun. Amma hə, lahmacun acı olacaq. Sən acılı istəsən, yoxsa Yox, şirin? Mən bir də, şirinə yeyə bilərsən. Ha, hə, yaxşı, acı vurmayacam. Acı yeyəndən sonra amma şişətdir ki, çox acı eləyirsən, mədəmim ağrıdır. Ona görə elə acı vurmayacam. Amma dəsən, qırmızı bibər acıdır da. Hə. Elinə oğlar, oğlar. İndi bunların hapsını su kəsən kiçildim başlayım bişirəm. Daqiqə. Hə, ha, o da açdı. Yusuf deyir ki, mən də kömək eləyəcəm, sağ tez qutaraq. O da xəmir. O da xəmir. Hə. Bax, Duruz soğan ananı bəfdir. ağlatdı bax. Soğanı da nəpres salacək, sən də ağlatacaq. Hı -hı. Hı, yox, mən ağlatmır. Çək, çək, çək. Naxdarsan orda? Mən naxd edim. Su dişbey onun da içində o var. Hörümcək. Hə, bax soğan sən də. Hərümçək var. Hə. Soğan sən dağlatdı. Bax, bax yerdən ağlatmayacaq. Hə. Oğxalama. Gözü ovcalama, ovcalama, keçib gedicək. Ay, sığ keçdi. On bir stəkan götür stəkan içsinə sığ. Hə. Götürə bilmirsən? Əlim çək. Скатился я со скамьи. А я вас, я вас и супец. Сородичи, не надо тут ничего подслушивать. Вау, ну что, брат, ладим, ладим. Только всего получилось. Вот такой флеш у нас получился. я уже хочу плакать. Вот такой у нас гранатовый флеш. Ne oldu Yusuf, ne oldu? Ben hiç de görmüyorum. Dedim soğan gözü acıtacak, dedim ki yok, hiç de Bak görsene. Hiç de görmüyorsun. Ben stokanım o xalama keçib gedəcək. <laughs> Artıq. Ah, Tattım. Evet. Ah, İndi iç. mən içəcəm. Aha, iç. Marağa həm də şeyləcə sıxar suyunu içər. Özünə dadlıdır. Dadlıdır. Nə var da getdi yer çar? Həmişə eləyəsən? Həmişə eləyəsən də? Bu qarqətçi. Bu çorba hazırladı? Yox, axı heç soğan nə getdi. Mən hazırladım. Hə, hazırladım. Tomatdan da duzunu da əlavə edim. İndiki pomidorlar elədik ki Bu rəngi çıxmış. Biraz pomidorla əlavə edəcəm ki, qırmızı olsun. Ay, xəyir, istə? mən istəmirəm axı. Niyə, isə? Niyə isə ağlamaq? Səlam, şəkil edir. Lan. Bu həm də mənim xoşuma gələn video deyil. Sadəcə ki, durma soğan yanında dediyim. Xoşuma hə, gəlmir. Niyə? Yeah. Yeah. O izmən burada ağlayıram. Burada ağlayırsan. <laughs> hə, heç nə olmaz. Yaxşı, getdim. Get, get. Hə, düzdür. Dedim ki, bişirəndə çağıracam özünü. Səhr kimi ağlatdı Yusuf. Məni soğan. Soğan ağlatdı? Hə. Demə, siz ağlamanızı keçsin, gələcəm. Ağlamağı keçsin, gələcəyəm indi sizinlə danışmağa. Hə. Ağlır deyə gəlməyib kameranın yanına Yusuf. Sənə Tuanrza ağlayanda, tuanma, soğan ağlatdı da səni. Hə. Lahmacun lavaşlarını açdım. Mən bir az balaca-balaca eləyirəm, çox böyük-böyük eləmirəm. Çünki birdən görsən uşaqlar hamısının yemir, yarısı qalır. Ona görə az-az eləyirəm ki fala deyirəm ki, hamsını yesinlər, yeyəndə qalmasın fayları. Tufqandan da tapdım, isindir. İndi üzərinə ətini əlavə edim, qoyun pişsin. Deyəsən biraz acılı olubdu. Amma istiot vurmadım. Elə sadəcə 2 dənə acı bibər var idi. Onlar deyəsən acı eləyibdi. Yusuf da tapşırmışdı ki, acılı eləmə, acılı yeyə bilmirəm. Bu da Yusifün lahmacusu. Bişirdim, hazırladım. Qızlar, göz haqqınızı halal edin. Sizdə də hazırlayın. Hazırlayacaq hər bir kəsə də uğur olsun. Lahmacun reseptini vermədim. Əgər kim istəyirsə, yazaram reseptini açıqlama bölməsində. Çünki təkrar-təkrar vardı resepti. İstəmədim təkrallıq olsun. Biz lahmacunu pətruşqa ilə, bir də limon suyu beləcə əlavə edirəm adcana. Belə yeyirik bu Bir dəfə biraz acılı eləməmişəm. Yusifə görə həmişə acılı eləyirəm. İndi aparım verim Yusif yesin. Qızlar, sağollaşmazdan əvvəl sizə sözüm var. Daha doğrusu mənim yox, Yusifin sözü var. Bilirəm bütün kanal izlədənlərin hamısının Instagram səhifəsi var. Bir dənə kanal sahibi var idi o nəsə yarışma eləmək istəyirdi. Uşaqların şəklini paylaşırdı. Kans uşağın bəyənməsi çox olsaydı ona hədiyyəsi olacaqdı. Nəsə biz də qoşulduq o yarışmaya. Yusifün şəklini paylaşmışam o yarışmada. Düzdür, çox kanal sahibləri, çox sağ olun, çox dəstək oldunuz. Hər birimiz özümün YouTube səhifəmdə də topluluqda paylaşmışam bu səhifəni. İndi bilmirəm bu kanal səhifəsidir. Kimin Instagram səhifəsi varsa əgər b Instagram səhifəsini yazıb bu şəkli girib bəyənin. Yوسفun sizdən xahişidir bu, çünki istir ki birinci yeri u da. Bu da Yوسفun balacalıq şəkli də və digin ki bu Instagram səhifəsi göründü. İnşallah linkini əgər paylaşa bilsəm, videonun açıqlama bölümündə də paylaşacam. Hələ ki yaxşı gedir, pis deyil. Çünki çox sağ olun bütün kanal sahibləri. Deməyələr çoxsu dəstəy oldu. Çox sağ olun. Hər birinizdən Allah razı olsun. Evdə uşaqlarınızın, bilirəm bu dəqiqə hamı da istifadə edir. Instagram səhifə özünüzdə, kiminizdə Instagram səhifəniz varsa, yəni hə, mən o səhifəyə daxil olub plus fin şəklini orada bəyənərsiz, inşallah ki, qalibdə biz onları bunu da sizlərlə paylaşacağam, əgər qalib olsaq, inşallah. Yəni birinci, ikinci, ikinci, üçüncü yerlər yoxdur burada, ancaq birinci yerdir. Birinci yeri kim tut sə odur. Yəni başqa yerlər yoxdur. Çox sağ olun yenə deyirəm. Hər birinizdən, takipçilərimdən də dəstək olanlar çox olubdu. Kanal sahiblərindən də dəstək olanlar çox olubdu. Çox sağ olun. İnşallah ki, qalib də biz olarıq hədiyədən getmir həqiqətən. Yəni bunun elə bu sevinci manə edəsən, dəyər. Bəs də bütün günü əlində telefon oturub orada baxır görmələr. Neçə dəfə bəyənməm oldu, neçə dəfə oldu, artdı, azaldı. Yəni ən çox bunun bu seviməyinə görə eləyir, həqiqətən. Bunu inşallah ki udar, qalib olar bizim balamız da. Cəbər <laughs> etmirsiniz, like plus bu şəkildə like qoymaqda unutmayın Instagram səhifəsində. Nə isə burada da videomun sonlandırıram. Bu günlük də məndən bu qədər. Sevərək, bəyənərək izlədiyiniz bir video olmuşdur. Kanalıma abunə ol, videolarımı da bənmə unutma. Sağ olun, Allah haqqamət olun. Всем пока-пока.